Selam dostlar. Demek bundan sonra mütəmadi olarak çalışacağım size beğendiğim ve baktığım filmler barada məlumat verim ve beğensiniz istesiniz siz de o filmlere bakabilirsiniz. 2003-cü ilde çekilmiş Dogville filmi hakkında məlumat vereceğim. O filmde başrolü Nicole Kidman oynayır. I see a beautiful little town in the midst of magnificent mountains. A place where people have hopes and dreams. Demek filmdə söhbət nədən gedir? Bir cavan qız gangsterlərdən qaçır və gəlir Dogville adında bir şəhərə çıxır. Orada gizlənmək istəyir, lakin şəhər sakinləri razı olmurlar buna. Amma orada bir gənc oğlan olur. Oğlan oranın svişenlik ruslardır. Bizim dildə isə rahim ollası olur. Və o təşrif edir ki, qıza bir şans versinlər ki, qız orada qalsın. Və şəhər sakinləri də razılaşırlar qızın orada qalmağına. Qızın adı Grace olur. What if I said you could stay here? But I've got nothing to offer in return. No, I think you have plenty to offer, Dogville. Film onu deyim ki, əvvəla çox öyrəşmədiyimiz bir formada çəkilib. Yəni sanki teatrda səhnədə gedir film, amma və arxa fonda səslə gedir. Film haqqında bir nəfər danışır, orada aktorların nə düşündüyü ilə bağlı, baş rolu ifadə edən Nicole Kidman nə düşündüyü ilə bağlı. Və bu qız başlayır şəhərdə hər kəsə pulsuz işləməyə, kömək eləməyə. Amma zaman keçdikcə belə olur ki, insanlar ona belə deyim, xəyanət eləməyə başlayırlar. Film əsasən insanların ikiyüzlüyü olması ilə bağlı və səhmi olmaması ilə bağlı belə deyim, mən belə başa düşürəm ki, məlumat verir. Və filmdə əslində Grace-ə köməkçisi kimi göstərilən həmən o molla dediyim gənc filmin sonlarında görünür ki, artıq o da ikiyüzlü şəhərin başqa ikiyüzlü sakinlərindən biriymiş. Amma onlar bu qızın kim olduğunu bilmirlər. Hey, we're looking for somebody. I am in a position to offer a considerable reward. Filmin sonunda bunu biləcəklər. Və Grace çox səbr edir onlara. Onun başına belə deyim də çox ədavətlər gətirirlər o şəhərdə. Baxmayaraq ki, güya ki, ona orada sığınacaq verirlər. Ümumiyyədə film çox maraqlıdır. 3 saat davam edir film. Biraz sıxıcı gələ bilər. Özüm şəxsən 2 dəfəyə baxmışam filmə. Baxmağa öyrəşdiyimiz filmlərdən deyil. Yəni, belə deyil ki, əvvəli pis başlayır və yaxud da yaxşı başlayır. Sonra Hindistan filmləri kimi də yaxşı bitir. Dogville. Has it got you fooled yet? People are the same all over. Greedy as animals. Burada bütün hadisələr bir sanki səhnədə baş verir. Şəhərci idi və səhnə kimi. Məncə filmə baxsanız ilk dəqiqələrdə bunu hiss edəcəksiniz. Sadəcə olaraq sizə biraz sıxıcı gələ bilər film. Amma tövsiyə edirəm ki, sona qədər baxasınız. Və filmə baxandan sonra da bu videonun altında öz rəylərinizi yazarsınız. Mənə maraqlıdır, sırf bu filmdən siz nə öyrənə bildiniz, nə öyrənmiş oldunuz və nə fikir yarandı sizdə, bu film nə fikirlər yarattı sizdə. Yenə də deyirəm, filmin adı Dogville-dir. Baxın və fikirlərinizi paylaşın. Videonu da dostlarınızla paylaşın ki, yəni onlara da ola bilsin, maraqlı olar və o filmdən də nəsə öyrənmiş olarlar. Düzdür, filmdə 18 plus səhnələr də var, amma ümumilikdə məncə hər yaş nümayəndəsi bu filmdə özünə daha yaxın olan nöqtələr gətirəcək. Bu qədər, sağ olun, növbət görüşlərdik. Douglas got everything you ever dreamed of.